Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Türkiyə Respublikasının Nəqliyyat və İnfrastruktur Naziri Adil Qara İsmailoğlunun başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Hoş gəlmisiniz. Qadım sizi gəlməyəmə. Sağ olun. Uğurlu keçəcək səfəriniz. İnşallah. Müzakirə ediləsi məsələlər çoxdur. Əslində, nəqliyyat, ulaşdırma sahəsi həmişə bizim gündəliyimizdə ön sıralardaydı. İkinci Qarabağ savaşından sonra bunun önəmi daha da artdı. Çünki əvvəlkilərdə birgə həyata keçirdiyimiz layihələrlə yanaşı yeni layihələr də artıq masa üzərindədir. Və çox güclü iş birliyi tarixi var bizdə. Əlbəttə ki, bunların arasında Bakı, Tbilisi, Kars dəmir yolunun birgə inşa edilməsinin xüsusi önəmi var. Bu, bildiyiniz kimi, Şərq-Qərb koridorunun önəmli hissəsidir və son illər bu koridor yolu ilə yüklərin həcmi daha da artır. Ancaq ikinci Qarabağ savaşından sonra yeni bir koridor üzərində biz çalışırıq, Zəngəzur koridoru. Artıq beynəlxalq müstəvidə də bunun adı artıq təsbit edildi, məhz Zəngəzur koridoru kimi. Və bu da Türkiyə ilə Azərbaycan arasında yeni bir bağlantını təmin edəcək. Bildiyiniz kimi, müharibədən sonra ilk mərhələdə Ermənistan bu məsələ ilə bağlı öz etirazını bildirmişdir. Ancaq son vaxtlar mənə məlumat verilir ki, Ermənistan tərəfi də artıq bu koridorun qaçılmaz olması ilə bağlı məsələləri düzgün təhlil edir və bildiyiniz kimi indi üç tərəfli çərçivədə müzakirə aparılır. Azərbaycan, Rusiya, Ermənistan baş nazirlərinin maddələri səviyyəsində işçi qrup çərçivəsində bu məsələ müzakirə edilir və yaxşı nəticələr də var. Biz artıq azad edilmiş torpaqlarda Horadizdən Ermənistan sərhədinə qədər dəmir yolunun çəkilişinə start verdik və əminəm ki, yaxın 2 il, bəlkə 2 il yarım ərzində bu dəmir yolu tam istismara veriləcəkdir. Naxçıvan dəmir yolunun böyük hissəsi fəaliyyətdədir və çatışmayan hissədə inşa ediləcək, bütün təlimatlar verildi və Ermənistan ərazisində Zəngəzur koridorunun önəmli hissəsi inşa edilməlidir. Beləliklə, yeni bir koridor açılacaq və Türkiyə-Azərbaycan arasında bu bağlantı daha da möhkəm olacaqdır. Bütün digər məsələlər də var, hansılar ki, siz öz həmkarınızla müzakirə edəcəksiniz. Bütövlükdə deyə bilərəm ki, bu sahə həm Türkiyə üçün, həm Azərbaycan üçün çox böyük önəm daşıyır. Xalqlarımızı bir-birinə bağlayan sahədir və əminəm ki, səfər çərçivəsində bütün gündəlikdə olan məsələlər müzakirə olunacaq və qərarlar qəbul olunacaq. Bir daha xoş gəlmişsiniz. Teşekkür ederim, sağ olun. Bizleri kabul ettiğiniz için tekrar teşekkür ediyorum. Sayın Cumhurbaşkanımızın da sizlere çok çok selamı var. Dün Çamlıca Kulesi'nin açılışını yapmıştık, orada beraberdik. Biliyorsunuz Çamlıca Kulesi'nde Azerbaycan bayrağını dalgalandırmıştık. Evet. Türkiye'de çok büyük yankı bulmuştu bütün dünyada. Çok güzel olmuştu. Her zaman can, dost, Azerbaycan bizim kardeşimiz, bizim toprağımız. Sizin başarılarınızı hep bizim başarılarımız olarak gördük. İnşallah bundan sonra da Sayın Cumhurbaşkanımız ve Zat-ı Alilerinizin liderliğinde hep beraber dost olarak bütün dünyaya sesimizi duyuracağız inşallah. Biz kardeşlerimiz bize gelmişlerdi, konuşmuştuk zaten projelerimizi. İnşallah o minvalde sizin de talimatlarınız doğrultusunda bütün projelerimizi inşallah bir bir yapacağız. Yarın da şantiyelere gidip bizim iş adamlarının yaptığı işleri de kontrol edeceğiz. Onların da işleri hızlandırılması ve düzgün şekilde yapılması doğrultusunda onlara da talimatlarımızı vereceğiz. İnşallah bu birlikteliğimiz ilelebet devam edecek inşallah. Biz de demiryolu konusunda da çalışıyoruz. Cumhurbaşkanımızla bilgilerimizi verdik. Özellikle Nahçıvan'la Kars arasındaki Kars Aralık Dilucu arasında projelerimizi bitirmiştik. İnşallah onlar da bir program dahilinde başlayıp bu demiryolu Nahçıvan üzerinde yeni bir koridorun inşasını inşallah hep birlikte
faaliyete geçireceğiz. Arkadaşlarımızla toplantılarımızı yapacağız inşallah, kardeşlerimiz. Onların işi bizim işimiz. Hep beraber inşallah el birliğiyle güzel işlere imza atacağız inşallah. Orijinal Türk malı. Çok teşekkür ederim. Sağ olun. Ama bu barış pencere. Evet, evet. Onun için gerekli ama. Bu lazım. Barış için de gerekli. Bir barış olsun. Onu görünce geliyorlar. Sağ olun. Size de sağ olun.